ben Zeynep Həmvətənlə, mən yoldaşlarımda kol İranda və dünyada ki bu filmi görürlər. Mən Leyliyam. Böyük iftixarım var idi ki, bilət üçün 1-2 uşağım qəza pişirəm. Alça xuruşu, alça həviş xuruşu pişirəcəyəm. Şeşəndaz ki qəzای sünnəti çarşənbə surumuzdur və yumurta ki soğan qabığı ilə rəyləyəcəyəm və bu labilə də amuzش verəm. Uمیدوارم که خوشش gələ, bəyənəz və siz də bunu pişirəz و imtahan eləyəsiz. لیلا اول 100 گرم آلو رو که از قبل خیس کرده آب کشی میکنه و در ادامه هویج ها رو به اندازه دلخواه برش میزنه. برم که نازک سویلا. اون 4 عدد هویج بزرگ رو برای این خورش استفاده میکنه و میگه به ازای هر نفر باید 6-7 تکه هویج در نظر گرفت. اندازه و شکل برش هم بنا به سلیقه متفاوته. علاوه بر هویج 4 تا سیب زمینی متوسط هم خرد و سرخ میشه. Alça xuruşunu معمولا toğla pişirərlər, ولی badımcan xuruşunu معمولا ət mahiçə ilə pişirərlər. Mahiçəyə davar mahiçəsi ilə qəzای sünnəti Zəncan'da əksər qonaqlıqlarda xuruşlu badımcan, musammay badımcan ət ilə pişirərlər. برای اینکه مرغ مزه خوبی داشته باشه اول اونو با یه قاشق روغن حیوانی تفت میده. به مرغ در حال تفت یه قاشق چایخوری نمک، زردچوبه و فلفل قرمز هم اضافه میکنه. یکی دیگه دارچین buna salacağım 2 tikəcə alışıyla həvic pişəndə. Qoyuram yavaş-yavaş qızarsın, bir azca təlaya olsun ta suyundan soğanı tökün və qoyun pişsin. Mən həmişə zəncan bıçağı işlədirəm. Hərdən bir qoca fərəngilər zat xurtdamağı ki ərrəyi istillər hərdən olur da. Vəli məmulən mənim bıçaqlarım zəncan bıçağıdır və bir dənə çəkərəm ərrə ilə tiz elərəm, işlədirəm. Həmişə məmulən bu bıçaqla işlərəm. Hələ tezdir, biraz da bu gərək təlaya ola, ondan sonra dolandıram. Mən zəfəranı buzda qoyaram, çəkərəm buzun üstünə. Yavaş-yavaş buz ərir və buzun ərimağı ilə bunun rəngi açılır. İsti suyla isladanda əvvəl şayad rəngi açar, vəli sonradan da qıra qaldı zəfəranın rəngi qaçır. حالا وقت اون رسیده که هویج ها تفت داده بشن. Gene bir kaşık yağ dökəcəm höşlərdə, bir diqra yağda qızardam. Qızartmayacağım, rəngi əvəz olmayacaq. Faqat bir təft yiyəcəkdir. بعد از اینکه یک طرف تکه‌های مرغ طلایی شدن، اونا رو برمیگردونه، یک عدد پیازی که نگینی خرد شده رو بهشون اضافه میکنه. بعد از اینکه هویجا تفت داده شدن، یک لیوان آب جوش بهشون اضافه میکنه تا به آرامی بپزند. Bu yumurtanın rəyləmağı çarşənbə suri Zəncanın çarşənbə suri yumurtasıdır. Bunu soğan qabığı ilə qoyarlar, soğan qabığına çularlar və ərişdə pilov pişirərlər və balıqla çarşənbə surida. Yumurtaları qoyarlar düyünün içində, dəm çəkər və pişər, soğanlar rəngi olur. Mən bu gün bilaz üçün çون çarşənbə suriyə yoxundur və istirdim ki fərhəng Zəncanı rəvaj vermək üçün göstərəm. Bu gün çulamışam, sadə düyünün içində qoyacağam, rəy tutar və siz görəz ki nə cürdür. Soğan qabıqlarını mən qəblən yumuşam ki nə mola və rahatlar çulana. Bir ki yuyun, qoyun diqra islansın ki rahatlar yumurtaya çulansın. بعد از طلایی شدن طرف دیگه مرغ‌ها 1.5 لیوان آب جوش به تابه اضافه میکنه. Qazmağımızı sarırıq ta düyünü tökəm içinə. Düyünün vəsətinə. تخم مرغ‌ها بعد از اینکه در پوست پیاز پیچیده شدن، توی دیگه برنج حین دم کشیدن میپزن. Islatmışım, rəngi açıbdır, buz əriyibdir. Ələn toğuğa izafə edirəm. Mən islatmışdım, gördünüz, yudum. İzafə edirəm bunun yanına 1-20 dəqiqədə alça pişər. Alça pişəndən sonra bir qaşıq şəkər vuracağam.
لیلا برای سرخ کردن سیب زمینی هم از روغن حیوانی استفاده میکنه، ولی میگه نباید از شعله زیاد استفاده کرد چون این روغن تحمل دمای بالا رو نداره. نوبت به 6 انداز زنجانی میرسه. اول کف تابع مسی رو با چند قاشق روغن حیوانی حسابی چرم میکنه و بعد خرمای خرد شده، کشمش و گردو رو به شکلی که میبینین تو اون قرار میده. آجا بعض adamlar buna rizə küftə tökərlər, sonradan babolubdur. Əvvəldən dəsturu qəzasında yoxdur ki, rizə küftə tökülür. Vəli xub bəzi adamlar tökərlər, xanımادələr pişirəndə. Vəli biz tökmərik, bizim rəsmimizdə yoxdur. بعدش روی هر قسمت کمی پیازداغ قرار میده. Çox acca darçın və çox az, fəqət bir diqqət təmi əvəzələ. Toğuqlar dolandıram o yüzünə və toğuqlar pişiblər, yavaş-yavaş xuruşumuz hazırdır. Bilirəm ki, bunların da təmi toğuqla məxluq olar, çün bir qabda qoymayacağım. Fəqət çəkəndə bir qaba çəkəcəyəm. Ərgəlçamız da biraz toğuq suyu ilə pişər və dadı qəşəng olar. Bir qaşıq da zəfəran tökdəm, həvişlərimiz də xoş rəng olar. Bir qaşıq yarım. کمی که تابه گرم شد، وقت اضافه کردن تخم مرغ است. Biraz yumurtaların üstünə duz vururuq ki, təmi qəşəng olur. 2 fincan şəkər tökmüşəm, dağ suyla həll edirəm. Bir də təbii limon turşuyla nənə vururam. Bu gün süfrə başında nuşidəni bunu içəcəyik. Təbii olur. Yumurtaları ki görürüz, qədimkilərimiz onların üstünü açanda çarşənbə suruda bunların şəkilləri nəqşəxana elərlər və deyərlər ki, bir il nəmə sərnəveştini ittifaq düşəcək biləriz üçün. شما var Hamid ağa. Allah eləsin ki, bəyənəsiz qəzaları. عالی. نوش جانست. اگر از تماشای این ویدیو لذت بردید لایک کنید و به دوستانتون هم معرفی کنید. چالش ساختار باشن ممنون که ما رو تماشا میکنید.